məntiqlə bugün real izimiz olaraq Mirzə Ələkbər Sabir bizim üçün maraqlı olmamalıydı. Əsrlərin o biri tayından 19-cu əsrdə yazdığı şeirlərlə, satirik şeirlərlə 21-ci əsrin 21-ci ilində aktual olmamalıydı Sabir. Amma nə etməli ki, bu bir gerçəkdir. Bugün Mirzə Ələkbər Sabiri bayrağımızın fonunda müzakirə edəcəyik. Türkçülük bucağında ədəbiyyatşünas publisist Məti Osmanoğlu, müasirlik bucağında satirik şair, araşdırmacı Əvəz Qurban. Məti müəllim, Mirzə Ələkbər Sabiri aktual eləyən nədir? Mirzə Ələkbər Sabiri aktual eləyən onun poeziyasıdır. Yəni, əslində satira dediyimiz, ədəbiyyatın həyata müdaxiləsi, özdə fəal müdaxiləsi, ədəbiyyatın həyatda, ictimai proseslərdə dəyişiklik eləmək ümidi Azərbaycan ədəbiyyatında 19-cu əsrin əvvəllərindən formalaşmağa başlayır və əsrin əvvəllərində istər Qarabağda Qasım bəy Zakir, Baba bəy Şakir, Şirvanda Mirzə Baxış Nadim, yəni bunlar o həyatın eybəcərliklərinə kəskin şəkildə müdaxilə eləməyə başlamışdılar. Sonra Mirzə Fətəli Axundzadənin nəzəri görüşlərində, komediyalarında biz bu tendensiyanı görürük. Əkinçi qəzeti, ümumiyyətlə Əkinçi qəzetində ədəbiyyat və zaman, ədəbiyyat və millətin taleyi məsələləri ciddi şəkildə qoyulur. Ancaq Sabir niyə satira deyəndə, yaxud sözün aktuallığı deyəndə birinci Sabir gözümüzün qarşısına gəlir. Sabirin adını xatırlayırıq. Çünki Sabir sözün əsl mənasında yüksək sənət əsərləri yaratdı. Yəni Sabiri aktual eləyən, Sabiri bizim yaddaşımızda saxlayan da onun sənətkarlığıdır, onun mükəmməl əsərləridir. Məti müəllim, bir şey dəqiqləşdirək ki, tamaşaçılar üçün belə laibalə qalmasın bu söhbət. Biz bilirik, Sabir qəzəl də yazıb, mərsiyə də yazıb, biz bunları yaxşı bilirik. Bəli. Sabiri aktual eləyən isə konkret satirik şeirləridir. Bəli. Dindirir, bəli. Əsr bilirik, dinməyiriz. Güya indi dinirik. Yəni, söhbət əsrlərin o biri tayında deyilmiş bir tənqiddən gedir. Bugün də aktualdır. Harada müsəlman görürəm, qorxuram. Mən də indi qorxuram. Siz də qorxursunuz yəqin ki. Sabir niyə qorxurdu müsəlmanlardan? Sabir əslində müsəlmanlardan qorxmurdu. Müsəlman deyəndə ümumiyyətlə bu istər Sabir yaradığı olsun, istər Molla Nəsrəddin yaradığı olsun. Buna hansı kontekstdən baxmaq lazımdır? Biraz tarixə ekskursiya eləmək lazımdır. Renesans dövründə kilisəyə qarşı bilirsiniz o etirazçı meyillər baş qaldırmışdı. Ondan sonra bu Avropadan Rus ədəbiyyatına sirayət elədi, eyni zamanda ictimai siyasi proseslərinə sirayət elədi. Onun Rus ədəbiyyatı və ictimai siyasi prosesləri kontekstində Azərbaycana baxmaq lazım idi. Çünki təbii ki, Azərbaycan o vaxtı Rusiyanın təsir dairəsində idi. Tiflis quberniyasından idarə olunurdu, belə deyək. O baxımdan yanaşmaq lazımdır. Müsəlman cəmiyyətinə xitabən Molla Nəsrəddinin, indi bu mövzuya yəqin ki, toxunacaq, Molla Nəsrəddinin bu tənqidlərinin də əsas xətti məhz Tiflis quberniyasının dəftərxanasından gələn tapşırıqlar əsasında olurdu əsasən və həmin proqramı da Molla Nəsrəddinə həmin dəftərxana verirdi. Əvəz müəllim, bu sahədə sizin əlinizdə hansısa konkret sənədlər varmı ki, Mirzə əlbəttə var. Əlbəttə var. Görürəm qorxuramda tapşırıq. Bəli, bəli. Var, var. Bəli, var. 1988-ci ildə 10 ciltlik, 12 ciltlik Molla Nəsrəddin məcmuası çıxıb, bilirsiniz, ön sözü də Əzim Rəhmədov idi və orada qeyd olunur, ön sözdə də qeyd olunur və göstərilir ki, razılaşdırılır Tiflis quberniyasında dəftərxanası ilə jurnalın proqramı razılaşdırılır. Və hətta jurnalın, Məti müəllim, hətta jurnalın başında... Jurnalın proqramı mütləq razılaşdırılmalıdır. Digər argument var. Hətta, üzr istəyirəm, Şəhər Əlbəy, üzr, bir dənə bir şey qeyd edirəm, hətta baş redaktoru dəyişmək lazım gələndə yenə də həmin dəftərxanaya müraciət edirlər ki, biz baş redaktoru dəyişirik. Əvəz müəllim, jurnalın proqramının yaxud məramının dövlət tərəfindən təsdiqlənməsi bu rəsmi bir proseduru idi.
Yəni eyni dövrdə, eyni dövrdə üzr istəyirəm. Eyni dövrdə, siyasi sifarişlərdən söhbət gedir. Eyni dövrdə Əli bəy Hüseynzadə Həyat qəzetini təsis eləmişdi. Bir qədər sonra elə 1906-cı ildə Füyuzat jurnalını. Hocam elə söhbət ondan gedir. O jurnal, o qəzet də bunu mötərizdə deyim, üzr istəyirəm. Mənim arqumentim isə yazılı deyil, məntiqidir. Niyə görə? Elə dediyiniz Füyuzat jurnalı konkret olaraq Azərbaycançılıq məfkurəsinin ətrafında birləşən ziyalıların buraxdığı bir Füyuzat jurnalı bir il davam gətirə bilmədi. Amma başqa-başqa vaxtlarda Molla Nəsrəddin uzun-uzadı davam elədi. Bu, Molla Nəsrəddin mövzusunun söhbətidir. Xahiş edirəm, Sabirə qayda. Mirzə Ələkbər Sabir Tiflisdən gələn... Müsəlman görəndə niyə qorxurdu? Tiflisdən gələn siyasi sifarişləri yerinə yetirib. Əgər Molla Nəsrəddinə qayıdırıqsa... Yox, qayıtmırıq. Molla Nəsrəddin mövzusu sonradır. Sabir. Yox, Sabir... Mən Sabirdən söhbət eləmədim. Mən Molla Nəsrəddin jurnalının ideya bədi istiqamətindən danışırdıq. Sabirə gələndə... Sabir niyə görə müsəlman görəndə qorxurdu? Əslində, müsəlman görəndə yox. Yəni, dırnaqarası müsəlman. Həmişə klasik ədəbiyyat bu birinci dəfə deyil ki, Sabir satirə şəkildə çıxart, qoydu ortaya. Füzulidə də var. Başqa klasiklərimizdə də var. Zahidə niyə tənqid edir? Zahid adı altında, yəni zöhdlə məşğul olmalı bir şəxs adı altında başqa riyakar əməllərlə, dünyavi işlərlə, gizlində dünyavi işlərlə, məcbəs Seyid Əzmdə də var, deyir ki, zahid meyin məzəmmətin etməz səvab üçün, dildə bəhanədir sözü, zikri şərab üçün. Yəni, zahid meyi ona görə tənəylə qadağan eləmir ki, yəni tənqid eləmir ki, bu haramdır. Ona görə ki, tez-tez bunu dilə gətirir ki, o xoşu gəlir o meydən, içə bilmir, heç olmasa onu dilində təkrar edir, ondan zövq alır. Yəni, Sabirin hədəfi... Elə Seyid Əzim Şirvani ustadı idi də Sabir. Bəli, Sabirin hədəfi müsəlman cəmiyyəti deyildi. Sabirin yazdığı, siz də bayaq qeyd elədiniz, Sabirin yazdığı dini şeylər görürsünüz, Hopuqnamədə də var başqa. Bir də ki, Sabirin yaradıcılığını iki dövrə bölmək lazım. Sabirin yaradıcılığının... 1906-cı ilə qədər olan dövrü və cəmi 5 il ömrünün sonuna qədər olan hissəsi Molla Nəsrəddinlə bağlıydı həmin dövrü. Həmin dövrdə də, yəni onun satirik şair kimi tanınmasında təbii ki, böyük rol oldu. Heç bəlkə də Molla Nəsrəddin kimi bir məcmuə ortalığa çıxmasıydı. Sabir İnqilabi Satirə Məktəbi deyilən bir anlayış Sovet dövründəki ifadə edirdilər. Bu da olmayacaq idi. Bəlkə də bir tamiz başqa cür bir olacaq idi. Tarixdə başqa bir həssas məqama qayda. Sizin sualınıza cavab vermək üçün Həyat qəzetinin aparıcı müxbirlərindən olan, yazıçılarından olan və Sabirin həmyerlisi Abbas Səhhətin gözündən qiymətləndirsək, mən elə gəlir ki, daha doğru olar. Abbas Səhhət Füyuzat məktəbinin, Həyat məktəbinin davamçısıydı və poeziyada da təzə şiir necə olmalıdır? Demək ki, romantizm cərəyanının manifestini faktik olaraq Abbas Səhhət yaratmışdı. Ancaq Abbas Səhhət Mirzə Ələkbər Sabir vəfat edəndən sonra onun haqqında onun iki məqaləsi var. Bir Sabir adlanır, bir də Sabirin tərcümə-i halı. Və Abbas Səhhət də çox yüksək qiymətləndirirdi Sabirin o ictimai mövqeyini, siyasi mövqeyini və sizin dediyiniz o inqilabi demək, satira məsələsini də ilk dəfə o inqilab sözünü də Sabir haqqında Abbas Səhhət işlədir. Özü də deyir ki, İranda məşrutə inqilabının baş verməsində Sabirin əsərləri bir ordu qədər yüksək xidmət elədi. Və Abbas Səhhət dünya ədəbiyyatından paralellər gətirirdi. Məsələn, Şatabriyan, fransız ədəbiyyatından Şatabriyanın yaradcılığını və Şatabriyan yaradcılığının fransız inqilabına təsirini misal gətirirdi. Rus ədəbiyyatından Gogolu, Saltıkov şedrini Sabirlə müqayisə edirdi. Yəni, Mətin Məlum, Sabir... bunlar daha çox utopik və... Utopik biraz... deyil, qoyun deyim sizə. Bir dənə üzr istəyirəm, üzr istəyirəm. Bildiyimə qədər 1922-ci ildə həmin bu Sabirin indiki Sabir bağı deyilən yerdəki qoyulan heykəli Müsəlman Şərqində ilk heykəldir. Mən heykəlləri belə abidə kimi sevirəm, amma ona büt kimi yanaşmağın qəti əleyhinəyim. Sizcə Sabiri bütləşdirməyə ehtiyac var, yoxsa yoxdur? Sabiri Sabir kimi qəbul eləməyə ehtiyac var. Deməli, mən yadıma düşür, 90-cı illərdə bizim böyük şair və yazıcılarımız həmişə həmin bu Molla Nəsrəddin xəttindən gələn məsələlərə qarşı bir təpki göstərib. Salam Sarvan, Həmid Erisçi, bunlar bir dalğa olaraq intellektual cəbhə açdılar.
Molla Nəsrəddinin, konkret Mirzə Cəlilin və Sabirin mətnlərinin qarşısında kontrargumentlərlə çıxış elədilər. 2000-lərdə Ruh Şad olsun, Rafiq Tağı yekə bir müzakirə açmışdı. Və bir 3 il bundan qabaq da mən bir saytda məqalə ilə çıxış eləmişdim. Yəqin ki, xatırınızdadır. Çox böyük bir dalğa yarandı, amma heç bir effekti olmadı. Absurda gəlib çatdıq. Bir dəfə yolda mənim tanıdığım, şəxsən tanıdığım bir adam yolun ortasında məni saxladı və Sabiri məndən müdafiə elədi. Aa, baxdım ki, bu Sabirin öz qəhrəmanıdır, dırnaq arası qəhrəmanı. Qızını orta məktəbdən çıxardıb ərə verən bir adam Sabiri məndən müdafiə eləyirdi. Mən orada əllərimi qaldırdım ki, mən təslimim. Bu cəmiyyətin qabağında mən təslimim, qardaşım. Mirzə Cəlil haqdır, Sabir haqdır. Onlar bu cəmiyyəti, bu xalqı daha yaxşı tanıyıblar və bir düstur veriblər, bir mənəvi coğrafiya cızıblar ki, buradan çıxa bilmirik. Bu günlərim Sabiri müdafiə eləyənlər, Sabirin dırnaqarası qəhrəmanlarıdır. Bu bütdən söhbət gedir. Büt olan yerdə həqiqət olmur. Mən sizin bu sizin sözünüzə gətirirəm ki, Sabirin yaradıcılığı hansısa bir inqilaba ayaq verirdisə, bəs Sabirin satiraları bugün də aktualdır. Oxutmuram, əl çəkin, niyə bugün aktualdır? Niyə Azərbaycan cəmiyyətini düzəltməlidir bunlar? Bu sabah da aktual olacaq. Yəqin ki, ən ideal cəmiyyət quranda da aktual olacaq. Çünki Sabir dediyim kimi, aktual olan Sabirin sənətkarlığıdır. Sabirin söz yaracılığıdır. Və Sabirlə ki, 90-cı illərdən başlayaraq, yəni belə deyək də, Azərbaycanda o söz azadlığı artıq həqiqi meydana gələndən sonra, Sovet ideologiyasının biz çərçivələrindən çıxandan sonra Sabirin, həmişə o türklər demiş muhatab olması, Sabirin qarşıda görülməsi və Sabirlə qarşı durmalar, bunlar da Sabirin sözünün diri olmağından, Azərbaycan coğrafiyası daxilində İslam aləminin geriliklərini tənqid eləmək və İslam aləmini geri aparan, zamanı ilə əyaqlaşmağa qoymayan, o inqilablar dövründə inqilab əhval ruhiyyəsindən ayıran o keyfiyyətləri öz nöqtəyi nəzərlərindən kəskin şəkildə tənqid edirdilər, barışmaz şəkildə tənqid edirdilər. Və mən inanmıram ki, burada hansısa bir dövlət təhriki var idi, hansısa bir siyasi təhriki var idi. Bu insanların içindən gəlirdi. Əvəz bəy, sualım sizədir konkret. Məsələn, gözləri hədəqədən çıxmış bir halda Hüseyn Cavidin misralarını xatırlayaq. Yəni, şair onu belə yazıb. Nə əcaib süryahu bunlar, öndə rəhbərlik edər meymunlar, rəqsi təlim ediyor axsaqlar, əzəmət düşkünüdür alçaqlar, konkret hədəfi var. Yurdu sarmış qabalıq, yaltaqlıq. Yüksəlik varsa səbəb alçaqlıq. Bəs Sabirin xalqı danlamaqdan başqa konkret siyasi dairələrə yönəliş belə bir satirik şeiri və yaxud da ki, tənqidi bir mətnin varmı? Birinci onu qeyd edeyim ki, Sabir xalqı danlamırdı. Yəni, bura biraz dəqiqlik gətirək. Tənqid hədəfləri var idi xalqın içində. Elə tənqid olunası hədəfləri tənqid edirdi Sabir. Bəli. Burada yenə də bir, bilirsiniz, bu mövzu o qədər qarışıq bir mövzudur ki, o söz-sözü çəkir kimi gedir yenə də Molla Nəsrəddinə çıxır istərsəm. Amma mən tez oradan geri qayıdacağam, o haşiyədən tez geri qayıdacağam. Molla Nəsrəddinlə Sabiri birləşdirən yeganə şey, halbuki bunlar məsələn xarakterizə həm Molla Nəsrəddinin yaradıcısı, redaktoru daha doğrusu, yaradıcı Ömər Faiq idi təsisçisi. Mirzə Cəlilə Sabir arasında xarakter baxımından çox böyük fərqlər var idi. Sadəcə onları birləşdirən satira idi. Satira da müəyyən həcmdə. Sabir öz satirasında belə deyək də, tənqid hədəfləri, riyakarları, necə deyim, o həqiqətən tənqid olunası hədəfləri tənqid edirdi. Amma Mirzə Cəlilin tənqid obyektləri
birbaşa din idi. Özü də gizlətmirdi. Deyirdi ki, İslam möfhumatının, birisi nədir məsələ? Maraqlıdır ki, din adı altında, dinə qarşı mübarizə adı altında hətta fəaliyyət göstərən bir məcmuə Xristiyan dini haqqında heç nə yazılmırdı. Heç bir tənqid yox idi. Var mıydı elə bir tənqid? Niyə olmalıydı axı? Bu deyirdi sizi deyib gəlmişəm, ey mənim müsəlman yaxşı, qardaşlarım. Yaxşı, Mətin müəllim, yəni əgər ünvanı, bunun auditoriyası, müsahibi müsəlman dünyası. Onda yaxşı, yaxşı, razıyam sizdən Mətin müəllim. Onda niyə Amerika imperializmini tənqid edirdi? İngiltərə imperializmini tənqid edirdi? Bu ki müsəlman aləmi deyirdi, onları deyib gəlməmişdi. Yo, Rus imperializmini də və imkan daxilində tənqid edirdi. Hətta indi jurnal ciddi senzuradan keçirilirdi. İndi bayaq siz dediniz, o dövlət də qeydiyyata alınmışdı və güclü senzura vardı. Molla Nəsrəddin jurnalının elə səhifələri var ki, ağ buraxılıb. Mətin müəllim, yəni bunun özü də, bunun özü də bir tənqidin, satiranın bir formasıydı. Razıyam sizə. Ağ buraxılıb və orada demək o senzorun qırmızı X qoyub səhifənin üstünə o şəkildə də çap edildi. Bizdən asılı olmayan səbəblərdən. Bizdən asılı olmayan səbəblərə görə buradakı materialı çap eləyə bilmədik deyir. Bizdən asılı olan. O ki qaldı. Asılı olan istəyirəm qaydaq Sabirin faciəsi. O ki Sabir çox böyük faciəvi şəxsiyyət idi nəyə görə? Birinci indi bayaq soruşurdunuz dövlət qarşısında məsələ qaldırmırdı mı? Azərbaycan dövləti yox idi ki. Məsələ onda. Və dövlət doktrinası da hələ biraz uzaqlarda idi. Bu yəni 1905-1906-cı illərdə bir yandan Rus inqilabı baş vermişdi. O biri tərəfdən də Azərbaycan xalqı fiziki cəhətdən özünü yaşatmaq zərurətindən üz-üzə qalmışdı. Erməni-müsəlman davasını Rus hökuməti atmışdı ortaya. Yox, elə deyil. Mən yaxşı bilirəm ki, o dövrdə dövlət yox idi Azərbaycan dövləti. Amma artıq 19-cu əsrin sonlarında Ermənilərin kəşfiyyatı idarəsi yaranmışdı. 1890-cı ildə təşkilatları yaranmışdı. Hətta 1906-cı ildə Əhməd bəy Ağaoğlu difayını yaratdı. Bəli. Əhməd bəy Ağaoğlunun yanında Molla Nəsrəddinçilər yox idi. Söhbət bundan gedir. Hələ 1860-cı ildə eləmirdi. Nəsə, Sabirin qınamaqdan gəlin onun faciəsinə. Faciəsinə bəli. Qayda. Sabirin faciəsi evin içindən başlayırdı. Bəli. Atasından. Bəli. Hocam, mən bir məsələni deyim. Yəqin ki, auditoriyada siz bunu uşaqlara çox demişsiniz. Bu, bizim danışdığımız bu böyük şəxsiyyətlər ki var, bunlar təkcə mətnləri ilə deyil, təkcə yazdıqları ilə deyil, həm də bir biografiyaları ilə bizim üçün bir yol cığır açıblar. Məsələn, elə Sabir. Sabiri atası mollaxanaya qoyur, daha sonra Sabir oradan çıxır. Çıxır, gedir öz dərslərini almağa, ədəbiyyata, şiirə maraq göstərməyə. O, atası onu aralayır, gətirir öz yanına dükanda işləməyə, alverçi eləmək istəyirdi. Qəribədir, talə yenə gətirdi, Sabiri başqa tövrdən sabun satmağa məcbur elədi. Amma uşaqlıqda atası onun şiirlərini, neçə-neçə şiirlərini cırıb atıb. Bəli, bir mənim bir şair dostumun bir dəfə çox gili elədi mənə ki, mənim atam mənim kitabımı söyür, öz yazdığı kitabı söyür. Mən dedim, əvvəla bu kitabı söymək Allaha qarşı çıxmaqdır. Kitab elə bir məsələ deyil, söz elə bir məsələ deyil. Allah bəşəriyyətlə, peyğəmbərlərin dili ilə, kitabla danışıb. Lazım olsaydı bizneslə danışardı, lazım olsaydı dəvə ilə danışardı, digər vasitələrlə. İndi baxır kitaba da. Kitabla. Kitabla. Yox, yəni istənilən halda şeirdir də bu. Şeiri nəyə görə söyləsən ki? Sabirin də dedim atası söyüb onu və cırıb atıb. Narahat olma. Ondan sonra təskinlik tapdı bu. İstəyirdim bir biografiyasına baxaq Sabirin. Sabirin gerçək faciəsi haradaydı? Sabirin gerçək faciəsi əslində mühitlə özü arasındakı uyğunsuzluğu dərk elədiyi gündən başlayırdı. Ümumiyyətlə, mən onun haqqında Sultan Məcid Qənizadənin xatirələrini oxudum. Onlar uşaqlıq yoldaşı olublar. Bu, çox özünə qapalı bir insan olub və öz yazdıqlarını da deyir, heç öz yaşıtlarına göstərməzdi. Ancaq Seyid Əzim Şirvani onun ilk dəfə istedadını kəşf eləyir və onu həmişə ürəkləndirməyə çalışırdı. Və o Sabirin düşüncə tərzi də demək öz yaşıtları tərəfindən də hələ tam dərk olunmurdu və Sabiri bəzi məqamlarda ələ salmağa çalışırdılar. Onun dediklərini qəbul eləməməyə çalışırdılar.
Ve bu uygunsuzluk siz dediğiniz gibi aile içinde de baş verir. Ve sonradan düşünen adamın hemşe cemiyet içinde bir təkliyi yaranmaqdadır. Ve Sabir görünür ki, o təklik ucubatından bir müddət vətəni tərk edilib səfərə çıxır. Yani bütün o şərqin büyük şəhərlərini görür, orta sonra İrana qayıdır, Məhşədə vesaire. Ve oradan da qaydandan sonra Sabir büyük təəssüratlarla gelmemişti. O yəqin ki büyük streslerle gelmişti. Digər tərəfdən bunun məişəti, yani ailəni dolandırmaq məcburiyyəti var idi. 1902-ci ildə isə daha büyük milli faciə baş verir. Zəlzələdə evlər zəlzələ. Uçur. Bunun evi uçur. Yəni bu uşaqlar öz əksəriyyəti qız uşaqları idi. 9 uşaq olubdu. Bəli, 8 qız idi, bir də oğlan uşağı idi. Bunları saxlamalı idi. Qonşuları uşaqları da kömək eləyib öz evində Həyatla, yəni Sabir həyatla bir mübarizə aparmaq məcburiyyətində idi. Və biraz da bəxti gətirməyən adam olub. Tutaq ki, bu 1908-ci ildə Qori Müəllimlər Seminariyasında gedib bu müəllim işləməli idi. Şəriət və Azərbaycan dili müəllim işləməli idi. Firidun bəy Köçərlinin yerinə demək təyin olunmalı idi. Firidun bəy Köçərlinin də bütün sənədləri hazırlanır və sonra Peterburqdan rədd cavabı gəlir ki, bunun ali təhsili yoxdur. Yəni orada yüksək vəzifəyə Firidun bəy deməli inspektor vəzifəsinə keçməkdən ötürü onun ali təhsil olmalı idi. Ona görə bir yerində qalmalı olur. Yəni Sabir gedib orada müəllim kimi də fəaliyyət göstərə bilmir və Bakıya köçür gəlir. Ən pisi də odur ki, ondan sonra da Sabirin başqa faciələri başlayır. Yəni Sabiri artıq Şamaxı mühitində gözdən salmaqdan ötürü ona Babi adını vermişdilər. Əzizə xanım Cəfərzadə xatırlayırdı dəndə o xatirələrə əsasən. Bu da yazılmamış xatirələrdir. Sabir xatirələrdir. Sabirə hətta güllə atmışdılar öz yaxın qohumları. Orada bir şeir də çıxıb demişdi. Ümmət mərhumə və məğfur ilə əmrdəyəm taəti məzbur ilə küfrümə hökm eləməyən zor ilə. Qayil Quranam aşırvanlar. Elə gerçək müsəlman idi. Bəli, gerçək müsəlman. Yəni harda müsəlman görürəm, qorxuram. Əslində o indi də hələ Azərbaycanda davam edir. Şəhərlər var, bir məsələ də var ki, Sabir Ümid məktəbi açır Şamaxıda. Şamaxıllar onun bağlanmağını istəyir və küsür təzədən. Bir də qayıdır Bakıya. Şəhərlər var. O Bakı həmişə mühit olaraq bir əslində elə gerçək ümid yeri Bakı olub ta əzəldən bəri. Bakıya gəlməyində də Abbas Səhhətin müəyyən köməyi və təsiri var idi. Burada iş tapmaq, o vaxt əvvəl qəzet redaksiyalarında çalışır, sonra demək o Balıxanıda o vaxt Nicat Cəmiyyətinin təşkil elədiyi və o məktəbin rəhbəri də türk idi. Əhməd Kamal adında bir türk idi. Sonra indi Sultan Məcid Qənizadə onun haqqında da xoş olmayan ifadələr işlədir. Sultan Məcid Qənizadənin xatirəsi Sovet dövründə yazıldığına görə bir qədər din məsələlərinin zadı da çox şişirdir orada. Və Sabirin bir də yaradıcılığına biz diqqət yetirəndə Sabir, yəni bunun poetik sistemi özünə qədər mövcud olan təfəkkür sisteminin bu sanki parodiya eləyirdi. Yəni Sabirin ən böyük parodiyası öz özünə qarşı idi. Yəni özünün təxəllüsü Sabir təxəllüsünə qarşı yani. Sonradan səbr ilə şeirlərini yazmışdı. Özü də bir neçə şeir idi ki, bəlayı, fəqrə düşdün, razı ol, biçarə, səbr ilə deyən. Yəni, Mirzə Ələkbər Sabir artıq o İslam dünyası dediyimiz anlayışa bir təfəkkür sistemi kimi yanaşırdı və bunun üsyanı daha çox o təfəkkür sisteminə qarşıydı. Və ona görə də bugün o Sabirin aktuallığı da görünür ki, daha çox oradan gəlir. Yəni Sabir tutaq ki, məmurlara qarşı, ondan sonra din xadimlərinə qarşı, dövləti idarə edən şəxslərə qarşı, tutaq ki, Osmanlı sultanlarına qarşı, İran padşahlarına qarşı Sabirin çox kəskin mövqeyi var idi. Yəni harada xalqın əzilən bir nöqtəsi var idi, Sabir orada danışırdı. Sabirin faciəsi Şərər bəy, üzr istəyirəm, bir də mən bunu da qeyd edeyim. Sabirin ən birinci faciəsi birisindən gəlir. Hələ bunun özündən də yox, atasının faciəsindən gəlir. Məzhəblər arası münaqişənin qurbanı olmuşdu Zeynalabdin kişi. Yəni bu bilirsiniz, sonradan şiəliyi qəbul elədi və Sabircilin ailəsi böyük bir baskıya məruz qaldı. Təkləndi, təcrid olundu qohumlardan, atası hələ. Ondan sonra atası özü bir özünə qapılma keçirməyə başladı və Sabirin o şeirinə qarşı o münasibəti də
heç də bir tərəfdən baxanda kişini qınamaq olmazdı. O bilmirdi ki, Sabir böyük bir şair olacaq. Bu bir tərəfdən də ailəni dolandırmaq lazım idi. Bunu kömək edən bir adam lazım idi. Buna bir valideyn baxımından da yanaşma haqq qazandırmaq lazım idi bu baxımdan. Ona görə də yəni onun həmin o dükanı da Zeynal Abidin kişinin dükanında bu Şiə təriqətinin qəbul edəndən sonra Şiə məzhəbin həmin bu Şiə ağsaqqalları deyək də bu din xadimlərinin köməyi ilə, dəstəyi ilə o dükan alındı, verildi o kişiyə. Bax, oradan başladı o ailənin faciəsi, qohumlarının dışlanmasızdadır. Bax, Sabirin birinci faciəsi buradan gəlir. Sabir gəlirdi. Bizim üçün daimi aktualdır, dünən və əbədi olduğu kimi. Sadəcə bu veriliş söhbətini biraz qapatmaqdan ötürü, Sabir bugünümüz üçün niyə aktualdır? Nə Azərbaycan cəmiyyətində absurd da olsa, Sabir bütü var. Bəli, Sabir bu bütün necə dağıtmalı? Mən istəyərdim ki, bütün tarixi, ədəbi şəxsiyyətlərimizlə dialoqa girək. Bəli. Onlar diri olsunlar, yəni gəlsinlər mənlə burada otursunlar, danışsınlar öz mətinləri ilə. Yoxsa bütdür, toxunulmazdır, heç kəs yoxdur toxunulmaz. Şəhrəbə, birinci bu büt məsələsindən danışaq. Ümumiyyətlə, tarixi şəxsiyyətlərin bütün formalaşdırmaq zahirpərəst düşüncəli toplumların xüsusiyyətidir. Təkcə heç Sabir olmasın. Elə hamı deyir ki, məsələn, bugün Nizami elidir də bu il. Deyir ki, Nizami böyük şairdir, amma heç xəbərimiz yoxdur, Nizami nə yazıb. Niyə böyük şairdir, heç biz bilmirik. Almanlar biz elə deyirlər. Elə deyirlər. Sabirin də, bax, o, öz, bir neçə beytim var idi, o barədə yazmışdım. Sağkən sənə ömründə məhəl qoymayacaqlar. Qənd çəkmə, öləndən sonra heykəl qoyacaqlar. Qəbrin önünə qəbrini kimlər ki qazıblar, gül dəstəsini hamıdan əvvəl qoyacaqlar. Dövrümdə nələr çəkdiyimi anlamayanlar, az yazı deyib adımı tənbəl qoyacaqlar. Yəni, Sabir öz dövründə nələr çəkmişdi əslində və başa düşülmədi. Təbii ki, başa düşülmədi və bugün də başa düşülmədiyi üçün aktualdır, bildiniz mi? Yəni, bu problem bundadır. Sabir başa düşülmür. Sabirin şeirlərini bəyənirik, tərifləyirik, əhsən. Amma başa düşmürük ki, Sabir bizi tənqid edir, bizim baxışımızı tənqid edir, bizim özümüzə münasibətimizi, Sabirə münasibətimizi tənqid edir. Mən o fikirlə razı deyiləm ki, bir Sabir bütü var. Sevilən bir şair var, sevilən bir poeziya var. Bu da şairin də poeziyanın da haqqıdır və nə qədər ki bu xalqın mənəvi dəyərlərə ehtiyacı olacaq, Sabirə də ehtiyacı olacaq, Sabirin şeirlərinə də ehtiyacı olacaq və Sabir həmişə aktual olacaq. Son qeydimi iki kəlmə eləyim. Sabirin aktuallığında sənətkarlıq məsələsi hardasa belə deyək 10-15 ən uzağı 20% təşkil edir. Qalan məsələ satiranın aktuallığı idi və Sabirdən də böyük şairlər var idi, hətta öz dövründə onlar Sabir qədər aktual olmadı. Səbəb də dediyim kimi həmin satirik istiqamət idi, satirik yaradıcılığı idi. Az öncə bir məsələyə toxunduq. Mənə elə gəlir elə Sabirin portretində ən ciddi nüans budur. Sabir düşüncə adamı idi, Sabir təfəkkür adamı idi. Və Sabirdən əvvəl də, Sabirdən sonra da bütün düşüncə təfəkkür adamlarının bir tənhalığı olur. Bəli. Bir tənhalığı olur. İsa Muğannanın Nəsimi filmində bir epizodu xatırlamaq istəyirəm. Fəzli aparırlar, hər kəs Fəzlin müdafiəsinə qalxır və gəlib Nəsimiyə deyirlər ki, hər kəs Fəzli geri qaytarmaq istəyir. Sən niyə görə müraciət eləmirsən? Nəsimin orada bir sözü var, deyir ki, Fəzlin xilası yoxdur. Həmin o Fəzil həm də Sabirdir. Sabir düşüncəsinin, Sabir yanğısının, Sabir təfəkkürünün də xilası yoxdur. Bugün burada biz Sabiri müzakirə elədik. Bütün cavablar yanlışdır, həqiq olan suallardır. Çünki cavablar dəyişir, suallarsa yox. Mirzə Ələkbər Sabir Azərbaycan cəmiyyəti üçün nəyə görə aktualdır? Bunu özümüzə pıçıldayaq, özünüzə yaxşı baxın, elə bizə də.